Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ordusunun iyun 28-də keçirdiyi Qisas 2 əməliyyatı zamanı məhv edilən 2 əskəri meyitinin Ermənistana aparılmasına şərait yaradılıb. Oxu24.com xəbər verir ki, məhv edilən yaralıların cəsədlərini yaxınlarının müşahidə ilə Laçın keçid məntəqəsindən keçməklə Ermənistana aparıblar. Proses iyulun 1-də Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsiliyi ilə həyata keçirilib. Qeyd edək ki, Qisas 2 əməliyyatı zamanı qanunsuz erməni silahlı birləşmələrinin 5 üzvü məhv edilib.